Salam dəyərli izləyicilər. Zəhmət olmasa videonu bəyənib fikirlərinizi yazın. Rəylərdə Xankəndi Azərbaycandır yazaq. Azərbaycan bura girə bilməz deyən polkovnik qaçdı. 2021-ci ildə Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın hazırda Azərbaycanın nəzarəti altında olan torpaqlara səfəri zamanı oranın korpus komandiri polkovnik Geqan Martirosyan ilə görüşü bu günlərdə sosial şəbəkələrin Ermənistan kontentinin trendinə çevrilib. Axar az xəbər verir ki, bu mövzu erməni telekanalında yayımlanan icmal verilişinin efirində müzakirə edilib. Zəngəzura müxalif qüvvə kimi gələn Sarkisyan erməni polkovnikə sual verir. Azərbaycan bu ərazidən yol çəkmək istəyir. Polkovnik bəli, 10 kilometrə. Bu axı biabırçılıqdır. Bu əraziləri qorumağa gücünüz var. Polkovnik əlbəttə var. Biz tam hazırıq. Çox güclü mövqələrimiz, strateji yüksəkliklərimiz var. Bura girmək üçün heç bir ordunun gücü yetməz. Ermənistan mətbuatının məlumatına görə Martirosyan sentyabrın 12-sində baş verən toqquşmalar zamanı tabeliyində olan 7 hərbçi ilə birlikdə silahını ataraq Azərbaycan ordusunun qarşısından qaçıb. Qeyd edək ki, Azərbaycan ordusu Ermənistanın 12 sentyabrdakı təxribatına cavab olaraq ağır zərbə endirib və ordumuz və əhali üçün təhlükə yaradan strateji yüksəkliklərdə möhkəmlənib. Zəngəzur niyə bu qədər önəmlidir? Zəngəzur bölgəsində dünya molibden ehtiyatlarının 7% yerləşir. Bütün dünyada 11.500.000 ton molibden var, bunun da 800.000 tonu Zəngəzur bölgəsindədir. Ordu az xəbər verir ki, bunu erməni ekspert Tatev Ayvazyan öz Facebook səhifəsində yazıb. O bildirib ki, buradakı molibdenin ümumi dəyəri təxminən 15 milyard dollardır. Bu Ermənistanın 50 illik hərbi büdcəsidir Zəngəzurda təxminən 1.500.000 ton dəmir var. Bu təxminən 883 milyon dollar edir və Ermənistanın təxminən 3000 illik hərbi büdcəsidir. Bölgədə təxminən 4 milyon ton mis ehtiyatı var. Bu təxminən 36.000.000 dollardır. Zəngəzur bölgəsində 238 ton xalis qızıl və 16.000.000 ton qızıl filizi ehtiyatı var. Bu qızıl filizinin dəyərini nəzərə almasaq, təxminən 13 tam mində 000 dollar 000 tam mində 000 təmiz qızıl deməkdir. Zəngəzurda 100 min ton uran yatağı var. Bundan əlavə Zəngəzurda nəhəng, alüminium, platin, arsen, sürmə, civə, sink, volfram, titan, kömür, torf kristallar, almaz və digər yataqlar var. Mineral suların 50%-dən çoxu Zəngəzurda yerləşir. Zəngəzur Türkiyədən yan keçməklə İranı Avropa ilə birləşdirən yeganə coğrafi ərazidir deyə o qeyd edib. 10 noyabrda Putinin zamin durduğu hansı şifahi razılaşma əldə olunub? Detallar. Ermənistanın keçmiş Xarici İşlər Naziri Vardan Oskanyan media üçün yazdığı məqalədə Azərbaycanla Ermənistan arasında baş verən yeni hərbi toqquşmanı dəyərləndirib və Ermənistan üçün mövcud vəziyyətdən çıxış yollarını təklif edib. Tanışıqlar prosesində uzun illər təcrübəsi olan hər bir şəxs bugünkü hadisələri görərək 2 ildir Ermənistan cəmiyyətini narahat edən sualın cavabını çox aydın təsəvvür edə bilər. 2020-ci il noyabrın 9-10-da nə müzakirə olunub? Şübhəsiz ki, həmin gün həmin saatlarda gündəmi diktə edən Əliyev olub. Şuraya daxil olduqdan sonra bir neçə saat ərzində bütün artsaxı ələ keçirmək imkanı qazandı. Asanlıqla başa düşmək olar ki, Əliyev həmin gecə bu mövqedən çıxış edərək masaya maksimum tələblərini qoyub. Qarabağ Azərbaycanın bir hissəsidir, Zəngəzur dəhlizi, anklavlar daxil olmaqla sərhədlərin Azərbaycanın xeyrinə demarkasiyası. Tanışıqlar prosesində hətta ən zəif mövqelərdə olan tərəfə də simasını xilas etmək imkanı verilir. Təxmin edirəm ki, bu üç məsələ yazılı atəşkəs bəyanatından kənarda qalıb, lakin Putinin şahidi və qarantı olduğu şifahi razılaşma əldə olunub. İndi bu razılaşmaların icrası ləngiyəndə Əliyev güc yoluna əl atır. Bu fərziyyəyə əsaslansaq, Paşinyanın bu vəziyyətdə manevr imkanı yoxdur və Rusiyanın susması haqlı olmasa da ən azı başa düşüləndir. Putinin əli təkcə onun zəifləmiş geosiyasi mövqeyi ilə deyil, həm də noyabrın 9-unda verilən şifahi vədin şahidi olması ilə bağlıdır. Buna görə də yeni danışıqlar aparan şəxsin, yəni ölkənin yeni lideri meydana çıxması günün şərtinə çevrilir. Əgər emosional etiketlərdən imtina etsək və mövcud vəziyyətin Paşinyan üçün xoşa gəlməz və arzulanmaz olduğu ehtimalından çıxış etsək, o ya bu tezisi təkzib etməli. Sözlə və birbaşa addımları ilə heç nə vəd etmədiyini deməli, yəni bunu sübut etmək üçün siyasət məntiqini kökündən dəyişdirməli və ya istifa verməlidir. Son hadisələr göstərdi ki, hərbi həll Azərbaycan üçün heç də asan və arzu olunan deyil, ona görə də Paşinyanın burada manevr imkanı var. Əgər etməsə, onda müəyyən vədlərin olduğunu güman etmək qalır. Yeni danışıqlar aparan şəxsin meydana çıxması nəinki Ermənistanı bu vədlər zəncirlərdən azad edəcək, həm də Rusiyanın tələsik və sərfəli olmayan qərarlar əvəzində yeni danışıqlar mərhələsindən başlamaq üçün əl qolunu açacaq.
Qərbə gəlincə o, Ermənistan hakimiyyətinin siyasətində Qarabağdan imtina etmək meylini müşahidə edir. Bunu sülhə nail olmağın ən qısa yolu kimi görür, hansı ki Rusiyanın mövcudluğunun zəifləməsinə gətirib çıxaracaq və onun tədricən regiondan çıxmasına kömək edəcək. Bu, bəlkə də hərbi toqquşma zamanı Qərbin oynadığı müsbət rolu Azərbaycana təzyiqləri nəticə olaraq kövrək barışıq əldə etməsini izah edə bilər. Bununla belə Qərbdə Ermənistan hakimiyyətinin verdiyi vədlərin girovudur. Aydındır ki, Erdoğanın Avropa İttifaqının üzvü olan Yunanistana qarşı agresiv bəyanatları və bir çox başqa hallar heç kəsdə şübhə yaratmamalıdır ki, Qərbin də Türkiyə-Azərbaycan tərəfinin tam qələbəsini arzulamaq üçün heç bir məqsədi, istəyi və səbəbi yoxdur. Ona görə də yeni danışıqlar aparan şəxs, onun ətrafında formalaşan yeni yanaşmalar və diplomatik komanda şəraitində erməni maraqlarının güdülməsi şübhəsiz ki, qısa zamanda Qərbin bu məsələyə yanaşmalarını dəyişməyə imkan yaradacaq. Ancaq bunun üçün yenə də həm Rusiya, həm də Qərb üçün yeni danışıqlar gündəmini formalaşdıracaq yeni danışıq aparan şəxs lazımdır. Yeni danışıqlar aparan şəxsin xarici siyasətinin əsasını təşkil etməlidir. A qarşılıqlı tamamlama siyasəti. Rusiya ilə Qərb arasındakı ziddiyyətləri nəzərə alsaq, bugün bunun mümkün olmadığını iddia edənlər var. Ancaq burada ən azı iki şey unudurlar. Bugün Şərq-Qərb ziddiyyəti blokların deyil, ayrı-ayrı ölkələrin ziddiyyətidir. Rusiya, Qərb, Çin, ABŞ. Bu siyasət bu və ya digər tərəflə yaxşı münasibətdə olan ölkələri seçim etməyi özündə əks etdirmir və ya buna məcbur etmir. Yeri gəlmişkən bundan ən çox Türkiyə və Azərbaycan istifadə edir. Bugün Ermənistan bu və ya digər tərəfdaşla istənilən səviyyədə əməkdaşlığa haqq qazandıra bilər. Səbəb və şəraitdən asılı olmayaraq fakt ondan ibarətdir ki, 44 günlük müharibədən və Ermənistanda baş verən son hadisələrdən sonra Rusiyaya qarşı ümumi məyusluq formalaşıb. Ermənistan öz maraqlarından çıxış edərək və Rusiya ilə münasibətlərini keyfiyyətli saxlayaraq digər ölkələrin ona təklif etdiyi müxtəlif imkanlardan çəkinmədən maksimum istifadə edə bilər. Yeni danışıqlar aparan şəxs və onun komandası müqavilə perspektivindən imtina etməyə ehtiyac duymur. Sadəcə olaraq onun ətrafında formalaşmış və başqaları tərəfindən qəbul edilən mövcud konteksti dəyişdirmək lazımdır. Azərbaycan üçün bu sənəd müharibə nəticəsində artıq əldə edilmiş və gözlənilən qənimətlərin leqallaşdırılması və beynəlxalq səviyyədə tanınması vasitəsidir. Ermənistanın da yanaşması eyni olmalıdır. Ermənistan üçün bu sənəd məntiqli, qeyri-ekstremist müddəalar da daxil olmaqla ciddi danışıqlar prosesinin tanınmasına və başlamasına nail olmaq üçün vasitəyə çevrilməlidir. Sənədə ətrafında real danışıqların aparılacağı müddəaları Azərbaycan Silahlı Qüvvələrinin Ermənistan Respublikası ərazisindən çıxarılmasını, Dağlıq Qarabağın gələcək statusu məsələsi, əsirlərin qaytarılması, razılaşdırılmış və yalnız Azərbaycan tərəfini qane edən tələsik olmayan sərhədinin demarkasiyası məsələlərini daxil etmək olar. Əks halda bugün baş verənlər danışıqlar deyil, Ermənistanı artsaqdan imtina etməyə məcbur etməkdir, hansını ki Ermənistan sülh əldə etmək üçün qəbul edəcək. Və nə Rusiya, nə də Qərb müxtəlif səbəblərə görə və əsasən də yuxarıda qeyd olunan erməni tərəfinin fərqli tezis ortaya qoya bilməməsinə görə bu tezisə qarşı deyil, Oskanyan qeyd edib.